2004-cü ildən fəaliyyətə başlamış Heydər Əliyev Fondu təhsil, səhiyyə, mədəniyyət, idman, elm və texnologiya, ekologiya, sosial və digər sahələrdə müxtəlif layihələr həyata keçirərək yeni cəmiyyət quruculuğunda fəal iştirak edir. Fond ölkənin sosial-iqtisadi inkişafında əvəzsiz rola malikdir. Politoloq Yeganə Hacıyeva Heydər Əliyev Fondunun fəaliyyətindən danışarkən bildirdi ki, məhz Heydər Əliyev Fondu tərəfindən təhsil sahəsinə xüsusi diqqət var. İllərdir bu sahədə də samballı işlər ərsəyə gətirən fondun fəaliyyəti dünyada təqdir edilir. Bütün dünyada ümumiyyətlə cəmiyyətlərdə belə bir yanaşma var ki, əgər ailədə kişi təhsillidirsə, ancaq bir fərd təhsillidir. Ailədə həm də qadın təhsillidirsə, artıq övladlar mütləq təhsilli olacaq. Təsəvvür edin, əgər ailə təhsillidirsə, bu o deməkdir ki, nəsil artıq təhsillidir. Mən Heydər Əliyev Fondunun qlobal səviyyədə, məsələn, Mərkəzi Asiyada, Şimali Afrika ölkələrində, Yaxın Şərq ölkələrində məhz müsəlman qız uşaqlarının təhsilinə ayırdığı diqqəti xüsusi qeyd etmək istəyirəm. Bu aktivlər uzun müddətli və qısa müddətli dəyərləndirilə bilər. Qısa müddətli onların nəticəsini biz bilirik. Bu, təhsil almış qız uşaqları idi. Amma uzun müddətli də bunlar təhsil almış nəsil deməkdir, təhsil almış xalq deməkdir. Məsələn, Pakistanda qız uşaqlarının məktəbləri, dağ başında olan, ümumiyyətlə oxumağa yazmağa bacarmayan qızlar üçün məktəbin açılması və onu saxlanılması bu müqəddəs bir fəaliyyət idi ki, hansında Heydər Əliyev Fondu həyata keçirirdi. Qeyd edək ki, cəmiyyətdə bərabər təhsil imkanlarının yaradılması, gənc nəslin biliklərə yiyələnməsi, ümumilikdə təhsil sisteminin inkişaf etdirilməsi məqsədilə Heydər Əliyev Fondu uşaq evləri və internat məktəblərinin inkişafı proqramını yeniləşən Azərbaycana yeni məktəb və təhsilə dəstək layihələrini də həyata keçirir.